Vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu gün biz sizə Xırdalan şəhərində, Xırdalan şəhərinin tam mərkəzində, tam mərkəzə, Təzə Bazara, parka yaxın bir məsafədə Qazlı Qupçalı 14 mərtəbəli binanın 6-cı mərtəbəsində 2 otağın 3 otağı düzəlmə, bəzi əşyaların bir yerə satılan mənzil təqdim edirəm. Qonaq otağımızdır, belə bir geniş qonaq otağı var. Qonaq otağında bir stol qalacaq, bir komod qalacaq. Qalan əşyaları mən sizə videoda deyəcəm. Giriş qapısıdır. Girişdə gördüyünüz bu mebel qalır, çıxarılmır. Burada mənzilimizin mətbəxidir, şəxsi təmirdir. Mətbəxdən də paltar yuvan, xalədinlik və bu gördüyünüz televizor çıxacaq. Qalan stol, mətbəx mebel kombi, hər bir şey qalıb. Burada isə mənzilimizin balkonudur. Balkon yığılıb, cam balkonla hazırdır. Balkonda əlavə şiqaf da yığılıb, köməkçi şiqafdır. Görürsünüz. Burada isə mənzilimizin yataq otağı yerləşir. Yataq otağında görülən bir divandan başqa qalan hər bir əşya qalacaq, çıxarılmayacaq. Ümumi sahə 97 kvadratdır. Təkrar edirəm, şəxsi təmirdir, satış məqsədi üçün təmirdir, üç mənzildən deyil. Gördüyünüz kondisionerdə qalır, çıxarılmır. Çox gözəl bir yerdə yerləşir. Xırdalan şəhərinin tam mərkəzindədir. Qazlı Qupçalı bir binadır. Burada isə mənzilimizin sanitar qoşağıdır. Sanitar qoşağında bütün aksesuarlar quraşdırılıb, hazırdır gördüyünüz kimi. Burada isə digər uşaq yataq otağıdır. Bax, belə bir uşaq otağımız var. Bu otağın da ölçüsü yaxşıdır. Burada görülən hər bir şey qalır. Görürsünüz, bax, belə bir uşaq otağımız var. Kombi sistem çəkilib. Belə bir mənzil sahibi qapı qoyub. Mənzilimizin qiyməti 115 min manat satışa çıxıb, sənət qupçadır, real alıcıya çox cüzi bir endirim nəzərə tutulacaq. Yəni, qiymətə cüzi bir endirim ediləcək. Ətraflı məlumat üçün buyurun, gələ bilərsiniz. Bugünə bu qədər. Sağ olun.